Bismillahir Rahmanir Rahim, bağışlayan və mərhəmân Allahın adı ilə mən Zeynət Nağıyeva tərəfindən təqdimatında yenidən xoşbəxtlik verilir. Şey bir daha efirdədir. Hər birinizə xoş gəltdik. Əzizləyicilərimiz, bir yarım saatınızı bizə ayırıb vaxt ayırdığınıza görə təşəkkür edirəm. Sizə erişimizə baxdığınıza görə minnətdaram. İnşallah ki, bu gün də ümid edirəm ki, kollektivimizlə birlikdə sizin könünüzü xoşalacaq. Bugünkü verişimiz daha səmərəli olacaq, daha əhval-ruhiyyəli əhval olacaq inşallah. Və əzizləyicilərimiz e, ki velişimizin də daimi qonağı olan ilahiyyatçı ekspert Nağiyeva Kosar xanımdır və təqdim edirəm ata. Salam Kosar xanım, xoş gəlmisiniz studiyamıza. Aleykum salam, təşəkkür edirəm Zeynəv xanım. Bəzən insanlar bir ömrü bir yerdə yaşasalar da səmimi münasibət qura bilmirlər. Yəni səmimi münasibətləri olmur. Bunun səbəbi nədadır? Bəli. Bismillahir-rahmanir-rahim və bih nəstaeyn. İlk növbədə dəyərli tamaşaçıları salamlayıram. Və ötən dəfə xatırlatmaq istəyirəm ki, biz ailədə məhəbbəti bildirməyin yollarından danışırdıq. Bunlar hamısı bir-birləri ilə Zeynəb xanım, rabitəli mövzulardı, bənzər mövzulardı, amma ayrı-ayrılıqda hamısı da Hı -hı. dərin və əhatəli geniş bir mövzulardı. Düzdür ki, biz uzun illər öncə, yəni bu mövzularda başqa bir nəzərdən başqa bir prizmadan yanaşaraq danışmışdıq. Yəni ailədə hissiyat baxımından ayrılıqdan yox, ailədə ümumən ayrılıqdan danışmışıq ki, ayrılıqlara nəләр səbəb olur və ailəni necə möhkəmləndirək. Amma bir ayrılıq var ki, bu ayrılıq əksəriyyətin cəmiyyətdə gözündən qaçır. Hansı ayrılıqdır bu əvvela? Həmin sizin qeyd etdiniz bu ayrılıq. Yəni uzun illər vahəm yaşayırlar. Ə, amma hədəf müəyyən deyil. Uzun illər bahəm yaşayırlar, amma bir-birlərindən çox ayrı-ayrı həyatlar olur həqiqətən də. Bir-birlərindən çox ayrıdılar. Sanki heç bunlar ə, eyni ailənin üzvləri və ər-arvad və həyat yoldaşı deyillər. Yəni hərə özü üçün yaşayır ailədə. Hə. Ə, həyat yoldaşının, yəni ərin öz hə həyatı var. Ə, heç kəs bir-birinə qarışmır və xanımın da özünün həyatı var. Hı -hı. İki sanki ayrı insan bir evin bir damının altında yaşayırlar. Bir ə, evdə yaşayırlar. Və uşaqlar da sözsüz ki bundan çox təsirlənir. Ə, əksər halda bu ayrılıqdan bir xəbər olur insanlar. Hı -hı. Elə bilirlər ki bu, yəni bahəm olmaqdır, bu ailə olmaqdır. Ə, həqiqətdə də müvəffəq hiss edirlər, amma müvəffəq ailə odur ki, o ailədən hər tərəfə şadlıq saçsın. Səməmin münasibət olsun. Həmişə bir-birlərinə mehri və məhəbbət ə, ilə yanaşsınlar. Bundan əlavə, problemləri böyüdüb ə, başqa bir səmtə çəkmək əvəzinə, problemləri həll edə bilsinlər bu həm. Bəli, ə, yaxşı ailədə, ə, həqiqi ailədə həqiqətən də problemlər olur. Problemsiz heç bir ailə yoxdur. Amma bu problemlərin həlli yolunu bacarırlar, həlli yolunu axtarırlar. Biz məhz bu gün bundan danışacağıq ki, hissiyat baxımından ayrılığın səbəbləri nədir? Yəni insanların e, cisimləri bərabərdir, hətta bəzi funksiyaları icra edirlər və yəni ailə münasibətləri də var. E, məsələn, xanım xörəyi də bişirir, evə də baxır, Hı -hı. bəzi vəzifələrinə icra edir, amma bunlar tamamilə başqa dünyadadılar. Bir-birləri ilə bahəm değillər. Yəni əksər halda nəyədən bilmək olur? Yəni ailə kimi bir yerə getmirlər. Baham deyirlər, bir-birinin işinə qarışmırlar. Soyuq münasibət görsənir. Hissiyyat baxımından çox ayrıldılar. Buna hissiyyat baxımından ayrılıq deyilir. Yəni insanların vücudları birdir, amma qəlbən ayrıldılar. Bunun səbəbləri müxtəlif və çoxdur, Zeynəb xanım. Mən təqribən 18 səbəb qeyd etmişəm ki, ola bilsin ki, bu proqramda zaman yetişməsin, amma bacardığımız səhddə çalışırıq ki, mövzuları çox uzatmayaq ki, tamaşaçılar üçün də yorucu olmasın. olmasın. Əvvəla birincisi budur ki, əxlaqi xüsusiyyətlərə dəyər verməmək, bilxəbərlik və əxlaqi xüsusiyyətlərdən uzaq olmaq, önəmsəməmək. Yəni həmin danışdığımız o, danışıq da bunun içində gedə bilər rəftar da bunun içində gedə bilər, hər tərəfli. Düzgün olmayan əxlaq, İslami mənbələrə sığınmamaq. Mm -hmm. Bu birinci nöqtədir. Yəni biz nə etməliyik? Ailəmizin içində ə, bu nöqtələrə diqqət yetirməliyik. Xanımlar özləri üçün qeyd edə bilərlər bunları və araşdıra bilərlər ki, hansı nöqtədə axsamalar var, boşluqlar var. Bu boşluqları doldurmağa çalışa bilərlər ki, indi biz ə, Əyni laqiyyət baxımından ayrılığın səbəblərini çatdırdığımız kimi, bu ayrılığın yaranmamasının yollarını da göstərəcəyik inşallah tamaşaçılara. Bəli, inşallah. Birinci qeyd etdik ki, əxlaqi xüsusiyyətlərə sığınmamaq, bir xəbər olmaq və önəmsəməmək. İkinci nöqtə budur ki, məcburi evlilik və 10 yaşdan çox yaş fərqinin olması. İstər xanımın, xanım böyük olsun 10 yaş, istərsə də bəy 10 yaşdan çox böy olsun ösəyət yoldaşından. Çünki 10 e, yaşdan artıq, yəni e, böy olması düzgün hesab olunmur. Doğrudur. E, i̇ndi sual yaranacaq bəzilərində məs insanların əlində əksəriyyətinin bayraq kimi tutduğu və tarixdə böy xəta kimi, e, amma məşhur xəta kimi qələmə verilən bəzi hadisələri xatırlayacaqlar ki, məsələn misal gətirəcəklər ki, bəs necə olur Hz. Peyğəmbərlə xanım Xadicə 20 yaş fərqlə məsələn ailə qurmuşdu. Amma gəlin artıq bunu etiraf edək ki, bu Hzəti Xədicənin haqqında həqiqətən də böyük bir zülmdür. Çünki yəni, ə... biz ə, xatırlayıram ki, mən bu biz, bu mövzu haqqında danışmışdıx xanım Xədicə haqqında. Bəli. Yəni bu ə, səhih olmayan bir sözlərdir ki, hədislər deyir yaymışdılar. Yəni bu da bir digər bir fir firqələrin, yəni işi idi. Bəli. Bəli bu ümummilikdə e, yəni belə deyək ki hətta əhlisünnə mənbələrində də və e, e, şiiə mənbələrində də bu haqqda açıq-aşkar qeyd olunur ki həzrət xadicə 28 yaşında və müxtəlif yaşlar verilir amma heç 30-a qədər yoxdur 28 verilir bəzi mənbələrdə 25 deyilir amma 28-dən yuxarı yaş qeyd olunmayıb e, cavan bir qız olur Yəni hətta onun ə, dul bir xanım olması belə ə, bəli, reallıq deyil. Ə, bu yuzdən də, yəni bu kimi şeylərə əvvəlcə araşdırmaq lazımdır. Hətta ə, belə bir düşüncəmiz olsaydı ki, Həzrət Xadicə ilə ə, məsələn peyğəmbərin arasında bu yaş həddə olmuş olsaydı, ə, yenə də bu istisnai və peyğəmbərə xas bir həyat tərzi idi ki, yəni biz ə, Əksər halda bu müqayisələri edirik, amma ə, bəzi nöqtələri nəzərdən kənara qoyduğumuz üçün daha sonra öhdəsindən gələ bilmirik. Hətta xanımlarla, məsələn, xanım əgər 10 yaşdan çox, məsələn, 12 yaş kiçikdirsə öz həyat yoldaşından dünya görüşləri məsələn tamam, fərqlidir. Fərq bu yüzdən də, yəni çətin olur ə həqiqətən də çətin olur. Ə, ə, əsasən ən yaxşısı budur ki, ya eyni yaşda olsunlar, ya da ki, ə, qeyd olunur ki, ən yaxşı yaş kimi bu qeyd olunur ki, həddibuluğa yetişmə yaş fərqi nə qədədir xanımla qızlarla oğlanlarda. 9 yaşında, yəni Hicri qəmrə tarixi ilə 9 yaşına yetişən xanımlar, qız uşaqları həddibuluğa yetişirsə, 15 yaşında oğlan uşaqları Hı -hı. Yəni 6 yaş fərq ən yaxşı yaş fərqi kimi ə, bilinir. Bunun da təsiri var. Əlbəttə bu 100% belədir de, demək deyil. Bunlar hamısı ehtimallar yəni, və müxtəlif nöqtələrdə rolu var. V yaş fərqinin olması çünki artıq hissiyatlar da fərqlidir, yaş dövrü fərq edir. Fərq edir. Ə, bu yüzdən də artıq bir-birilə uyğunlaşa bilmirlər, Hı -hı. ayaqlaşa bilmirlər. 3-cü nöqtə budur ki, rabitə danışıq və qeyri-danışıqdan ibarət olan məharətlərin olmaması. Yəni və ya hoxda məharətin zəifliyi. Biz ən önəmli nöqtə kimi bunu həmişə çatdırmağa çalışırıq ki, bu gün ailələrdə İslam mədəniyyəti olmadığı üçün həm danışıq baxımından, həm rəftar baxımından, həm düşüncə baxımından İslam mədəniyyəti və etiqadı bizdə formalaşmadığı üçün ailələrdə ciddi problemlər olur. Yəni bu izlən də Biz övladlarımıza çalışmalıyıq, elə bir tərbiyə verək ki, onlarda İslam mədəniyyətini formalaşdıraq. Sözsüz ki, əvvəlcə özümüzdə bu mədəniyyət formalaşdırmaqla. Hər bir şəxsin ailə rəftarında, danışığında, əgər məharəti olsa, onun ailəsində müvəffəqiyyəti daha çox olacaq mütləq. 4-cü nöqtə budur ki, yersiz qürurlar Yəni bəy bir tərəfdən qürur edir, bəli, bəydə bu məğrurluq hissi var. Allahutaala ona bunu verib ki, hər kəsin qabağında əyilməsin və sımmasın. Amma xanımlara dinimiz tövsiyə edir ki, öz həyat yoldaşının qarşısında yersiz qürurlara qapanmasın. Düzdür, şeytan vəsfəsələri olur, yəni qürurla Yəni barışmağa qoymur, addım atmağa qoymur. Tamamilə belədir Zeynəb xanım. Və bəylərin özündə də bəzi yerdəki bəli, yersiz qürurları var. Məsələn, adi cə süfrə salmağa kömək etmək, xanıma bir xoş söz deməyə qüruru var ki, sanki dissə bu sözü onun kişiliyindən nə isə əskik olacaq. Mətnən ailələr tanıyıram ki, həqiqətən də qürurlarının sayəsində belə, yəni barışmayıb sonradan ayrılan insanlar var ki, Bəli. yəni problemlər olub, amma əksinə, yəni e, qürur hər iki tərəf qürur eliyib, yəni heç addım atmayıb, yəni bundan sonra da ayrılıblar. Yəni Bəli, ayrılığa olsun. səbəb olur və təəssüf olsun ki, birsiz qürurlu insanlar peşman olsalar da belə Hı, bir özə verə elə. bilmirlər. Geri qayda bilmirlər. Fırsətləri əldən verirlər, dəyərləndirə bilmirlər bunlardan uzaq olmaq lazımdır. Bilirik ki, yersiz qururun və təkəbbürün nümunəsi şeytan olub ki, neçə illik ibadətləri zay olubdu. Bu o izlən də biz bunu həqiqətən də nəzərə almalıyıq. Digər məsələ budur ki, ailədə iqtisadi idarənin olmaması və işsizlik, yəni işə meylinin meyliliyin olmaması, tənbəllik. Əsasən də məsələn bəylərdə bu şey xüsusiyyət olarsa, bəylərdə çöl işində tənbəllik və Hı -hı. idarəçiliyi bacarmamağı olarsa və qadınlarda da ev işlərində tənbəllik və idarəçiliyi bacarmamağı olarsa, hətta məsələn, düzdür ki, həyat yoldaşı alır bir şeyi gətirir, amma onu iqtisadi cəhətdən idarə etmək, bölüşdürmək xanımın öhdəsindədir. Hı -hı. Bu məharət insanda olmasa, bu da gətirir, hissiyat baxımından ayrılığa çıxarır pis alışqanlıqlar. Hansısa bir e, narkotik vasitələrə alışqanlıq, hansısa bir şeylərə içki e, alışqanlığı, spirtli içkilərə alışqanlıq, bunlar hamısı psixiatrik baxımdan ayrılıqlara gətirib çıxarır. Zahir namunasib görünüş, münasib olmayan görünüş, yəni zahiri baxımından bir insan ola bilər ki, öz zahirinə diqqət yetirsin. Məsələn, xanımdsa həyat yoldaşının zövqinə uyğun çalışsın ki, məsələn, öz zahirinə diqqət edirsin, amma yetirmir. Diqqət yetirmir. Bu da səbəb olur ki, hissiyat baxımından artıq ayrılıq baş verir insanlarda. Və bəylərdə də ola bilər. Öz zahirinə heç diqqət yetirmir. Bu da artıq soyuqluğa gətirib çıxarır. Və həyat yoldaşının gözləntilərinin yerinə yetməməsi yəni həyat yoldaşlarının istəyini yerinə yetirməmək, ödəməmək, gözləntilərini ödəməmək, istər məhəbbət baxımından, istər evdə hansı ehtiyac baxımından ödəməmək gətirib çıxarır axırda soyuluğa. Bəli, soyuluğa və əhliyyət baxımından ayrılma. Bəli. Qısaca bir fasiləyə ayrılaq inşallah, sonra bir aradan sonra davam eləyərik. Buyurun. Əziz izləyicilərimiz, inşallah qısa bir aradan sonra studiyamıza qayıdacağıq, biz də ayrılmayaq. Bəli, əziz izləyicilərimiz, xoşbaxtət verilişi efirdədir. Kosa xanım buyurun, hı -hı, hansı nöqtələrdə qalmışdıq? Biz da, ə, həyat yoldaşının gözləntilərini və istəklərinin ödənməməsi, yerin yetməməsi barəsində danışırdıq. Sözsüz ki, normal və təbii istəklərdən gedir. Nə isə ki, qeyri-adi istəklər ki, məsələn, imkan həddindən artıq şeylər istənsin, tələb həddindən artıq çox olsun. Bəzi insanlar var ki, məsələn, həssasdılar, yersiz həssasdılar. Onların gözləntiləri ödənsə də belə artıqını istəyirlər. Bu artıq istisna hallardır. Ümumən normal istəklərdən və təbii istəklərdən gedir söhbət. Və, və digər nöqtə budur ki, həmkarlığın olmaması. Yəni ailədə həmkarlıq yoxdur və birlik yoxdur. Ba həm heç bir işi görmürlər. Ötən dəfələrdə də danışdığımız kimi, bəzən lazımdır ki, ailə üzvləri, yəni bəylə ə, xanım, ba həm getsinlər alış-veriş etməyə. Ola bilər ki, heç ehtiyac yoxdur xanımın getməsinə, bəy özü də tək gedə bilər. Amma bahəm getməyi də lazımdır bəzən. Hı -hı. Ki həm yolda bahəm danışmış olurlar, həm bölüşmüş olurlar, müzakirə edirlər nə isə, ortaq bir nöqtələrə yaranır. Bu ortaqlığı itirməmək lazımdır. Digər nöqtə bundan ibarətdir ki, xüsusi fərdi təmizliyə riayət etməmək. Yəni ya qadının öz təmizliyinə riayət etməməsi ya da bəyin öz təmizliyinə riayət etməməsi bu səbəb olur ki, iki tərəfdə də ikrah hissi yaransın. Yəni ə, xoşa gəlinməz bir şeydir. İslam bu yüzdən nəzafətə çox ə, diqqət yetirir, çox təkid edir və xüsusilə də xanımlar bu nöqtələrə diqqət yetirməlidirlər ki, ə, yəni evdəyəm deyə məsələn özümə baxmayın, baxımsız olun, bu kimi şeyləri etməsinlər. 11-ci nöqtədə deyiz, Zeynəb xanım, yoldaşlıq məharətinin olmaması. Yəni bu insan bilmir ki, öz həyaslı yoldaşlar necə rəftar etməlidir. Rəfiqəsi ilə, dostu ilə necə rəftar edirsə, qarşı tərəflə o cür rəftar edir. Bacısı ilə, qardaşı ilə necə rəftar edirsə, qarşı tərəflə o cür rəftar edir. Yəni adi sıravi insanlarla necə rəftar edirsə, qarşı tərəflə o cür rəftar edir. Bilmir ki, məsələn, xan, bir xanım bilməlidir ki, hansı yerdə işvə naz etməlidir, hansı yerdə yumşa, daha yumşaq danışmalıdır, hansı yerdə qətiyyətli və ciddiyyətli söhbət etməlidir həyat yoldaşı ilə. Harda nə etməlidir? Məsələn, adicə bir mətbəxinin özündə ə, xırda bir məsələdir bu, önlük taxmaq. Xanımın önlük taxması yəni bəyin diqqətini xoşuna gəlir, yəni diqqətini cəlb edir. Bu məharətlərdən istifadə edən xanımlar həqiqətən də çox müvəffəqiyyət əldə edirlər o önəmsəmirlər baxırsan ki diqqət yetirmirlər xüsusi və fərdi təmizlik çox əhəmiylidir bu şeyə aiddir məharətə aiddir həm də məharət olmalıdır xanımdakı bütün bu evin içində sadə şeylərdən nələrsə düzəldə bilsin istedadı olsun bu sahədə və öz istedadını inkişaf etdirsin hətta özünün səliqəsi də evdə hər hansı bir dekor işləri, bütün bu şeylər əhəmiylidir. Bunlar hamısı yoldaşlıq məharətinin içindədir sözsüz ki. Yoldaşlıq məharətinin içində e, eyni zamanda danışıq, rəftar, bütün bu şeylər əhəmiylidir. Və eləcə də bəylərdə, yəni yoldaşlıq məharəti olmayanda çox böyük bir yəni fəcielər baş verə bilər ailə daxilində. Yəni bilmir ki, bəy bilmir ki, evdə xanımı necə idarə etmək lazımdır. An və həm də anayla ə, həyat yoldaşının arasındakı münasibəti necə qorumaq lazımdır? Bəy necə rəftar etməlidir ki, ə, yəni bu münasibət qorunub saxlansın, heç birinə zərər dəyməsin. Ya gedir ə, məsələn, öz anası tərəfə ə, xanımı tam kənara qoyur, ya da gedir ə, xanımı tərəfə ə, anasını qoyur kənarda, orta həddi tutub saxlaya bilmir. Bütün bunlar məharətin içindədir ki, ə, xanım hətta necə gəlinlik etməlidir, bəy necə kürəkənlik etməlidir. Bunlar hamısı yoldaşlıq məharətinin daxilindədir, ailə məharətinin içindədir. Hissiyatların ödənməməsi, Zeynəb xanım. Hissiyatlar çox əhəmilidir. Hissiyatların ödənməməsi. Yəni məhəbbət baxımından ödənməmə, adi cə təsdiqlənməmə həyat yoldaşı tərəfindən. Bir xoş söz eşitməmək, təşəkkür eşitməmək, bütün bu hissiyatların ödənməməsi artıq yoruculuq gətirir ailəyə. Çünki e, enerji verən şeylər var. Hər gün təzələyən, e, bizi məsələn təzələyən və hisslərimizi təzələyən bir şeylər var ki, bunlara riayət olunmalıdır ehtiyacçıların nəzərə almaq lazımdır ki, bəyin ehtiyacı nədir? Bəy ehtramı çox sevir, bəli. Xanım isə məhəbbəti həmişə diqqət mərkəzində olmağı çox sevir. Bütün bu ehtiyacçıların içindədir. Hətta ailə münasibəti, ailə rabitəsi özü ehtiyacçıların içindədir. Əksər halda elə başa düşülür ki, yalnız bəylərə aiddir bu. Yəni əsas bəylərdir, yox. Dinimiz buyurur ki, hər iki tərəfin ehtiyacları nəzərə alınmalı və ödənməlidir. Və əgər problemlər varsa, bunlar aradan qaldırılmalıdır. Digər nöqtə budur ki, danlaq və pis danışıqlar. Danlaq və pis danışıqlar səbəb olur ki, ailədə hissiyatlar baxımından insanlar bir-birindən ayrılsınlar. Yəni baxım yaşasalar da bir yerdə olmasınlar. İnsan nə qədər yəni danlaq eşidər Adi uşaq belə istəmir ki, danlaq eşitsin. Günahı olduğu halda danlaq eşitməyi sevmir. Və o yzdən də bu danlağı başqa bir şeylərə çevirmək lazımdır. Məsələninin həll yollarını tapmaq lazımdır ki, inşallah Allah fürsət versə, biz gələn dəfələrdə bu üsulları və yollarını çatdırmağa çalışacağıq. Və ayrıca bir məsələ də budur ki, məxs cinsi nöqtələrə, cinsi məsələlərə diqqət yetirmək Yenə yəni, qarşı tərəfin cinsiyyətini nəzərə almaq və cinsi münasibətə diqqət yetirmək ki, xanımların əksəriyyəti, dəfələrlə qeyd edirəm, müraciət edirlər ki, bu bu məsələ bizdə xoş bir qarşılanmır, xoş qarşılanmır biz tərəfdən. Və belə deyim ki, cəmiyyətimizdə Zeynəb xanım ümumilikdə problem bundan irəli gəlir ki, Uşaq yaşlarından cinsi tərbiyə düzgün olunmur. Cinsi tərbiyəyə vaxt qoyulmur və ə, utanç hissi yaranır bu şeydən. Bunu qorxunc, ə, sevilməyən bir şey kimi təqdim ediriyik uşaqlarımıza. Uşaqlarımıza məsələn öz cinsi haqqında sual verəndə belə deyirik tərbiyəsizlik eləmə. Məsələn, qızda artıq bu formalaşır ki, yəni mən hansısa bir bu şey tərbiyəsizlikdir. Kimsə bu şey haqqında düşünsə və danışsa, bu tərbiyəsizlikdir halbuki ailədə ə, ə, əsas rolu oynayır bu məsələ. Və ə, bundan əlavə mədəniyyət fərqinin aşırı dərəcədə, şiddətli dərəcədə olması. Nəyə görə İslam buyurur, buyurur ki, ə, ailə qurarkən məkanlara da, coğrafi məkanlara da diqqət yetirin. Ola bilsin ki, cənub bölgəsi ilə məsələn şimal bölgəsinin mədəniyyətləri və adət-ənələri çox fərq etsin və ola bilsin ki, hətta eyni bölgədə yaşayan insanların ailələrinin mədəniyyətləri üst-üstə düşməsini çox fərq etsin. Bu artıq bəzən gətirir, ə, yəni pis yerlərə çıxarır ailəni ki, ə, soyumalar baş verir. Mədəniyyət fərqi həqiqətən də önəmli məsələlərdəndir ki, insanların əksəriyyəti buna diqqət yetirmirlər. Digər nöqtə budur ki, təhqir və əib axtarmaq Yəni qarşı tərəfi davamlı lazım deyil hansısa xüsusi sözdən, yəni istifadə etmək, təhqir sözündən istifadə etmək, təhqiramiz rəftardır ola bilər. Saymamazlığın özü məsələn təhqiramiz rəftardır. Ehtiram saxlamamağın özü təhqiramiz rəftardır. Və eyb axtarmaq ancaq qarşı tərəfdə eyb tapmaq. Ancaq eybli tərəfləri görmək, yaxşı və təqdirəlayiq tərəfləri görməmək. Digər nöqtə budur ki, yersiz ə, qeyrət və yersiz qısqancılıq. Bəylərdə yersiz qeyrət, ə, xanımlarda da yersiz qısqancılıq. Və bu ailədə ümumiyyətlə fəciyə çevrilə bilər. Yəni artıq bir-birindən soyudur, hissiyat baxımından bu insanlar bir-birindən yorulurlar, bir-birindən ayrılırlar. Sadəcə ya ə, hansısa məsələn Ehtiyaclarının ödənməsi üçün ya övladlarına xatə ya da cəmiyyətə xatir bir yerdə yaşayırlar. Həqiqətən də bu insan üçün bu dünyada cəhənnəm deməkdir ki, insanın ailədə bahəm yaşaması kiməsə və nəyəsə xatir olsun. Nəinki həqiqətən də öz həyatından zövq almış olsun. Bundan əlavə dəymək və söyüş kimi sözlərdən istifadə etmək ki, biz ötən dəfə yəni bu pis sözləri işlətmək barədə hədislər də qeyd etmişdik. Ümumilikdə Zeynəb xanım ötən dəfə biz məhəbbət barəsində də danışdıq ki, nümunə olaraq ola bilsin ki, bu xanımlar düşünsün ki, Əhlibeytən bu hal da gəlib axı. Biz adicə məsələn Həzrət Əli əleyhissalamla xanım Fatimənin rəftarlarına, bir-birlərinə müraciətlərinə xanım Xədicə ilə Peyğəmbərin bir-birinə rəftarına, İmam Hüseynlə Həzət Rubabın bir-birinə rəftarına, bir-birinə məhəbbət bəsləməsinə baxdığımız zaman görəcəyik ki, həqiqətən də onlar bizə həm məhəbbəti də çatdırıblar. Bir-birinə hissiyatlar baxımından ödəməyi də çatdırıblar bizə. Baxın nə gözəl sözlərdən istifadə edirlər. İmam Hüseynin özünə xas sərəcəzləri var, şeirləri var və Həzət Rubabın İmam Hüseynə nisbətdə şeirləri var. Və bundan əlavə Hədis ikisə ən böyük nümunələrdəndir. Hətta bir-birini çağırmaları, bir-birinə müraciətləri və eyni zamanda Hzətə Xədicənin peyğəmbərin qayğısına necə qalması, peyğəmbərin Hzətə Xədicəyə münasibəti, bütün bunlar hamısı örnək nümunələrdir bizə. Yəni bütün bunlara diqqət yetirmək lazımdır. Xanımlarda ən çox bu değinmək söhbəti olur. Yəni Əgər istəyisə bir ə, xanımın ailəsindəki problemin qaynağını tapaq, məndə ilk sual bu olmalıdır ki, ailədə dəyinillər yoxsa yox? Ki bilirik ki, danışıq cəhətdən xanımlar çox güclüdür və ə, təəssüflər olsun ki, bu dil və danışıq və dəyinmək, narazılıq, naşükürlük həqiqətən də səbəb olur ki, ailədə boşanmalar baş versin, hətta. Hə, hətta bu zamanda təbii ki. Bəli, nəinki, yəni Zeynəb xanımın birtək həssiyyat baxımından ayrılıq həqiqi ayrılığa gətirib çıxarır. Baxırsan ki, ortada 2 uşaq var. Bu bədbəxt olur uşaqlar. Zərər görən uşaqlar olur. Nəyə görə birtək, məsələn, ona görə ki, xanım dəyməyi sevir. Ancaq değinsin, ancaq narazılıq etsin. Xırda şeyləri, məsələləri böyük üçün. Bütün bu məsələlər həqiqətən də diqqət olmasa nöqtələrdir. Zeynəb xanım bütün nöqtələri mən sadaladım və istəyirəm son olaraq bir neçə nöqtəni qeyd edim ki, yəni bu dəymək məsələsi hətta uşaqla olanda belə, məsəl uşaqla dəyinəndə belə, həyat yoldaşında ona qarşı istəyi öldürür. Yəni bəy artıq evə gəlmək istəmir. Evə gəlir ancaq münasibəti görür ki, bu nədir? Ana ilə bala arasında dəhşətli bir münasibətdir. Ancaq danlıq, ancaq təhqir, ancaq dəymək ancaq nöqsanları görmək. Yəni bu belə yorucu olur adlı ilə. Bizə yana. belə gəlməsin ki, yəni bir tək həyat yoldaşıma nisbətdə değinməsəm kifayət edir. Yox, hər məsələdə. Məsələn, iş barədə deyirəm ki, nə qədər iş olar, nə qədər yeməyi bişirmək olar, filan. Nə qədər məsələn, qab yumaq olar, təkrar işləri nə qədər görməyə olar. Bu kimi şeylər, yorulmuşam, bezmişəm kimi sözlər. Hətta bu həyat yoldaşına aid olmasa da. Hı -hı. Məsələn, uşağa məsələn münasibətdə hansısa bu cür sözləri işlətməyin özü həyat yoldaşı ilə münasibətə təsir edir və hissiyyət baxımından soyudur ondan. Bu üzrəndə bu ailələrə diqqət yetirmək lazımdır. Əksəriyyət yəni belə düşünməsinki biz bahəm yaşayırıqsa, deməli hər şey qaydasındadır. Bəli. Cəmiyyətdə dindirsən, əksər xanımlar və bəylər xoşbəxt bir həyat tərzi yaşayırlar. O izlən də bu ə, nöqtələrə çox diqqət yetirmək lazımdır Zeynəb xanım. Bəli. Kosa xan təşəkkür edirəm. Təşəkkür eləyirəm. Verişimizin son dəqiqəsi də artıq və izləcilərimizlə də sağollaşın və son sözünüzü deyimin. Buyurun. Ə, son sözüm budur ki, başda əvvəla Allahdan diləyirəm ki, özümüz də müvəffəq etsin Allah təala ki bu nöqtələrə dəqiq və yerində əməl edən olaq və bizim ən böyük arzumuz və ə, ümidimiz budur ki cəmiyyətdə mehdiçi ailələr formalaşsın. İslam mədəniyyətini daşıyan ailələr formalaşsın. Amin. Inşallah. Və ə, İslamı ailə daxilindən yaşadaraq bütün dünyaya ə, saçdıraq. Bə, təşəkkür eləyirəm, minnətdaram. Azlı keçilərlər, mən sizlərlə də sağollaşıram. Təşəkkür eləyirəm ki, bu yarım saatınızı bizə ayırdınız, səylərimizə baxdınız. İnşallah gələməlişlərimizdə görüşməyə ümid edirəm. Özünüzə yaxşı baxın, sağ olun.